Milli qəhrəman adının Azərbaycan prezidentinə rəsmi şəkildə təqdim olunmasını ürəkdən arzu edirik. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının idarə heyəti belə bir təkliflə çıxış edib. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ölkəmizə rəhbərlik etdiyi illər ərzində xalqımızın rifahı naminə və vətənimizin tərəqqisi üçün yorulmadan çalışmışdır. Onun rəhbərliyi altında ölkəmiz nəinki regionda, eləcə də qlobal səviyyədə böyük nüfuza malik dövlətlər sırasına daxil olmuşdur. Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi ilə nəticələnmiş şanlı qələbəmizin əldə edilməsindəki roluna və vətənimizin tərəqqisi naminə misilsiz xidmətlərinə görə möhtərəm prezident cənab İlham Əliyevə Azərbaycanın milli qəhrəmanı adının verilməsini arzu edirik. Xalq prezident ordu birliyindən irəli gələn dövlətimizin gücünə 44 günlük vətən müharibəsi dövründə bütün dünya şahid oldu. Bu dönəm ərzində prezident cənab İlham Əliyev qalib ordunun müzəffər ali baş komandanı kimi döyüş meydanında uğurlu hərbi əməliyyata rəhbərlik etdi, mahir diplomat kimi Azərbaycan xalqının haqlı mövqeyini beynəlxalq təzyiqlərə rəğmən uğurla müdafiə etdi, deyə məktubda qeyd olunur.